Əziz dostlar, elə imtihanlardan həmkarım da demişkən, maraqlıdır ki, imtihanlarda nə zamanlar başlayıb, gedişat necədir, keyfiyyət dərəcəsi necədir? Elə bu haqda ətraflı şəkildə efirimizin ilk qonağı ilə danışacağıq. Efirimizin ilk qonağı Dövlət İmtihan Mərkəzinin şöbə müdiri Xanlar Xanlarzadədir. Xanlar bəy, sabahınız xeyir, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun. Mən də salamlayıram sizi, eyni zamanda bizim tamaşaçılarımızı. Təşəkkür edirik. Xanlar müəllim, bilirik ki, ali təhsil müəssisələrinə və tam yəni 11 illik orta təhsil Bəli. Bazasında orta ixtisas təhsili müəssisələrinə sənəd qəbulu artıq başlayıb 1-2 gündür. Bu barədə danışacaq əsasən proseslə bağlı Bəli. Və s. Amma ötən gün elə bir tarix idi ki, mövzuya giriş edəndə də dedim, biz sanki bir imtihanlar ərəfəsini yaşayırıq. İlk buraxılış imtihanları baş tutdu ölkədə. Nə qədər bu imtihanda iştirak edən oldu, nəticələrlə bağlı ilkin nələri demək olar? Gəlin, öncə bir dünənə toxunaq, sonra keçərik bu məsələyə. Dünən böyük bir imtihan idi. Ümumiyyətlə, buraxılış imtihanları öz kütləvi xarakteri ilə seçilir. Çünki burada həm 11-ci sinifdə təhsil alan bütün şagirdlər, eyni zamanda indi növbəti həftələrdə 9-cu sinifdə təhsil alan bütün şagirdlər imtihan verir. Dünən olan imtihan 30 şəhər və rayonda təşkil olunmuşdu və 52 mindən artıq şagirdin iştirakı bu nəzərdə tutulurdu. 52 minin həyəcanı dünən, hələ bunların valideynləri var, ailə üzvləri var. Bu, əlbəttə ki, bu həm yekun attestasiya imtihanıdır, onların attestasiya sənədinə, yəni buraxılış imtihanıdır, o qiymətlər yazılır. Eyni zamanda kim ali təhsil müəssisələrinə qəbul olmaq istəyirsə, onlar üçün qəbul imtihanının birinci mərhələsi hesab olunur. Sonra dünən Ağdərə rayonu biz ilk dəfə imtihan keçirdik orada, Talış kənd orta məktəbində birinci dəfə idi ki, imtihan olurdu. İmtihan da uğurlu başa çatıbdı. İlk dəfə olaraq biz imtihandan sonra, buraxılış imtihanından sonra sual kitabçalarını təqdim eləmişik şagirdlərə. Əvvəllər də olurdu, ancaq əvvəllər imtihandan bir müddət keçəndən sonra biz onu yerləşdirirdik. Ancaq indi imtihan qutaran kimi sual kitabçasını özləri ilə aparıblar. Heç kəs suallar içində boğulmayacaq da. Bəli, bəli. Onun da əsas səbəbi ondan ibarətdir ki, onlarda bir rahatlıq yaransın. Sonra imtihandan dərhal sonra biz etalon cavabları yerləşdirdik. Qapalı tipli tapşırıqlar və riyaziyyatdan kodlaşdırıla bilən açıq tipli tapşırıqlar var. Onların cavablarını, etalon cavablarını yerləşdirdik ki, sən baxırsan sual kitabçanda birə tutaq ki, A yazmışsan, etalon cavabda da A-dırsa deməli düz yazmışsan. Yəni, bu da onları istər-istəməz rahatladacaq. Ancaq yazılı cavab tələb edən tapşırıqlar var, hansı ki, onlar markerlər tərəfindən, müəllimlər tərəfindən yoxlanılacaqdır. Onların yoxlanılması bir qədər vaxt aparır və düşünürəm ki, indi yaxın bir 3-4 həftə ərzində ayın sonuna qədər o nəticələrdə elan olunacaq. İnşallah. Xanlar bəy, martın 1-dən bilirik ki, qəbul başlayıb. İstəyədi bu haqda məlumat verəsiniz. Bu əsas mərhələdir. Çünki kim ali təhsil müəssisəsinə qəbul olmaq istəyirsə, eyni zamanda 11 illik bazadan kollecə qəbul olmaq istəyirsə, bu prosesdən mütləq keçməlidir. Ayın 15-inə qədər davam eləyəcəkdir. Elektron qaydada həyata keçirilir. Çox sadə bir prosedur. Yalnız elektron qaydada? Bəli, yalnız elektron qaydadadır. Düzdür, indi müəyyən insanlar var ki, o az sayılıdır. Onlar sənəd qəbul komissiyasında ərizələrini təsdiq elətdirirlər. Amma böyük əksəriyyət Dövlət İmtihan Mərkəzinin saytı vasitəsilə abituriyentin elektron ərizə formasını doldurub təsdiq eləməlidir. Bizə tez-tez sual verirlər ki, əvvəlkilərin məzunları da bu prosesdə iştirak edirmi? Bax, hamı iştirak edir. Kim ali məktəbə qəbul olmaq istəyirsə, abituriyentin elektron ərizəsinə daxil olmalıdır. Orada qeyd edilir ki, mən ali təhsil müəssisəsinə qəbul olmaq istəyirəm və yaxud kollecə qəbul olmaq istəyirəm. Bunları həyata keçirir, qeydləri orada işarə edir. Ondan sonra elektron ərizəsini təsdiq edir. Elektron ərizənin o təsdiq olunma üsullarda hər dəfə ərizəyə girəndə göstərilir ki, sən özünmü onu təsdiq edirsən, dediyim kimi böyük əksəriyyət özü edir və yaxud sənəd qəbul komissiyasına getməlisən. Abituriyent məsləhət mərkəzləri var Dövlət İmtihan Mərkəzinin başıda yerləşən bir neçə ali təhsil müəssisəsində, Dövlət İmtihan Mərkəzinin regional bölmələrində, kimin hansısa bir çətinliyi olarsa, təbii o məsləhət mərkəzlərinə də müraciət edə bilər. Mən səhər-səhər gələndə baxdım, 19 minə yaxın abituriyent artıq öz elektron ərizəsini təsdiq edilmişdir. Ayın birindən indiyə qədər. Bəli, bəli. Kifayət qədər yaxşı göstəricidir. İndi ötən il 100 min civarındaydı biz, əgər həm kollecidə nəzərə alsaq, sənəd qəbulunda iştirak edənlərin sayı. İndi bu illəri belə baxıram ki, bir az daha artıq ola bilər. Tək həmişə təhsilə belə bir, elmə belə bir axın olsun. Xanlar bəy, bildiyimiz qədər ali təhsil müəssisələrinə tələbə qəbulu ilə bağlı ərizələrin o qəbulu iki mərhələdə aparılır. Bunlar hansı mərhələlərdir?
Biz indi danışdığımız bu birinci mərhələdir. Aha. Ki hansı ki ayın 15-nə qədər iştirak eləməlidirlər. Buraxılış imtihanı biz dedik ki, qəbul imtihanının birinci mərhələsidir. Bax, bu mərhələdə cari ilin məzunları, 11-ci sinif uşaqları indi ayın 3-ündə və 10-unda tutaq ki, iştirak eləyəcəklər. Əvvəlki illərin məzunları isə bu qeydiyyatdan keçir, aprelin 14-ündə onlar imtihanı verəcəklər, birinci mərhələni verəcəklər. Sonra isə artıq biz ərizə qəbulunun ikinci mərhələsinə başlayacaq. Aprel ayının 15-dən may ayının 6-sına qədər olan müddətdə aparılacaqdır. Orada isə artıq hamı yenə də qrupunu seçəcək. Tutaq ki, birinci qrup üzrə, ikinci qrup üzrə və yaxud üçüncü, dördüncü qrup üzrə mən imtahanlarda iştirak eləmək istəyirəm. Birisi də qəbul imtahanları iki mərhələlidir. Bunun birinci mərhələsi buraxılış, ikinci mərhələsi isə blok imtahanları. Abituriyentlər bunu belə deyirlər. Bizim o öyrəşdiyimiz ənənəvi ixtisas qrupları üzrə olan imtahanlar. Bax, aprelin 15-dən mayın 6-sına qədər olan müddətdə isə həmin seçimləri eləyəcəklər və sonra isə may ayından etibarən artıq bizdə blok imtahanları başlayacaqdır. Blok imtahanlarını da iki dəfə təşkil edirik, yəni iki şans yaradırıq. Təbii bu istəkdən asılıdır, kim istəsə bir dəfə iştirak edə bilər, kim istəsə iki dəfə iştirak edə bilər. Daha çox meyil göstərirlər iki dəfə qatılmağa, ona görə ki, hansının nəticəsi yüksək olsa onu götürürlər və maraqlı olurlar. Mayın 26-sında bizim olacaq ilk imtahanımız ikinci, üçüncü qruplar üzrə, sonra iyun ayının ikisində birinci, dördüncü qrup üzrə. Sonra nəticələr elan olunanda kimisə qani eləsə ikinciyə heç qeydiyyatdan keçmir və yaxud da ki, istəsə ki, daha yaxşı bir bal toplasın, onda yenidən biz qeydiyyat açacaq və onları dəvət eləyəcək ki, ikinci dəfə gəlsinlər blok imtahanlarında iştirak eləsinlər. Çox gözəl. Xanlar bəy, ümumiyyətlə, imtahanda ən çox edilən səhvlər nələr olur? Buradan valideynlərə, abituriyentlərə, iştirak edənlərə səslənib nə demək istəyərdiniz? Xüsusilə bu kütləvi imtahanlarda nəzərə almaq lazımdır. Sənədlərlə bağlı elə dünənki imtahandan olan mən məlumatları sizin diqqətinizə çatdırmaq istəyərəm. Çünki operativ qərargah yaradılır hər imtahan günü, imtahan vaxtında və ora daxil olan müraciətlər araşdırılır. Ən çox sənədlərlə diqqətli olmalılar. Yəni imtahana gələrkən bu şəxsiyyəti təsdiq edən sənəd və imtahana buraxılış vərəqəsini. Yəni illərdir ki, iki sənəd lazımdır. Bu dəyişmir. İllərdir bunu deyirik, ancaq yenə də həyəcanlanırlar məncə də. Həyəcandan ola bilər. Bəzən bir qədər məsuliyyətsizlik də olur. Valideynlər də burada sənədləri qaydaya salmalıdırlar. Vaxtında onlar məktəbə məlumatları verməlidirlər. Bəzi şagirdlərin şəxsiyyət vəsiqələrində şəkilləri olmur, onu vaxtında dəyişmək lazımdır. Və yaxud vəsiqədə şəkil yoxdursa, biz yenə də onlara imkan yaradırıq. Məktəbdən bir şəkillə arayış alırlar ki, doğrudan da imtahana gələndə sən baxasan ki, yəni imtahana gələnlə... Yəni uşaqlı vəsiqələridir? Yox, yox, şəxsiyyət vəsiqənizdə sizin şəkilli şəxsiyyət vəsiqəsi var. 18 yaşından itibarən hansı ki? 16 yaşından itibarən şəkilli ala bilirsən. Artıq elə deyil, artıq indi yeni nəsil şəxsiyyət vəsiqələri elə... Köhnələrdən var da, kimlərdəsə köhnədir. Ona görə bizim nəsildən müraciət edirik ki, onu şəkilli arayış ən azından təqdim eləsinlər ki, hansısa bir buraxılış rejimi zamanı bir problemləri olmasın. Bax, ən əsas məsələ bu sənədlərlə bağlı olan məsələlərdir. Sonra imtahanın məzmunu ilə bağlı kifayət qədər biz məlumatları veririk, doldurulma qaydası ilə bağlı. Dünən elə mənim özüm də imtahanda iştirak eləyirdim. Orada müraciət var idi. Bir, iki, üç dənə belə müraciət var idi. Tutaq ki, sual kitabçasında 5-ci sualdır, sən onu cavab vərəqinə 5-ci sualın ona uyğun olaraq qaralamalısan da. Bax, belə diqqətsizliklərə yol verirlər. Tutaq ki, 6-cıyə qaralamalısan. Sürüşdürmək edirlər. Ona görə də biz əslində o təlimatı təqdim eləmişik. Hər ildə deyirik, hər il yenilirik ki, onlara baxmaq lazımdır ki, sən səhv qaralayanda və yaxud da ki, nəsə bir həyəcan keçirəndə istər-istəməz o sənin nəticələrinə təsir edir. Əsas məsələ, hələ də o 400 bir səhvi aparır var. Buraxılış imtahanlarında yoxdur. 4 səhv bir düz aparır. Qaydalar qalır olduğu kimi ötən illərlə müqayisə etsək? Ötən illə müqayisə eləsək, xüsusi bir dəyişiklik yoxdur. Buraxılış imtahanlarında o səhv cavabların sayı, düzgün cavabın nəticəsində təsir göstərmir. Burada fərqi yoxdur. 85 tapşırıqdır. Onlarda hansısa bir, deyək ki, səhv yazsalar belə... Səhv-səhvliyində qalır. Bəli, qalır. Qısa bir fasiləmiz olacaq deyə, mən tamaşaçı sualını da istəyirəm, səsləndirim. Onun üçün daha önəmli ola bilər. Yazıblar ki, hər hansı bir səbəbdən dünən imtihanda iştirak edə bilməyənlərin aqibəti necə olur? Yəni, bir üzürlü olarsa, bir şans verilirmi? Və bu üzürü necə təyin edirsiniz ki, bu üzürlü səbəbdir yoxsa yox? Üzürlü səbəb olması üçün mütləq şəkildə hansısa bir təsdiq edici sənəd, tutaq ki, xəstə olubsan, məsəl üçün deyirəm də, mütləq o arayış
təqdim eləməlidir dövlət imtihan mərkəzinə. İndi özü bəlkə də xəstədirsə, valideyni gətirib onun məlumatını bizə verməlidir. Çünki buraxılış imtihanları bu yekun attestasiya imtihanlarıdır. Ona görə biz çalışırıq ki, bütün hamı bu attestasiya prosesində iştirak eləsin. Bax, bizə tutaq ki, dünən olub imtihana gedə bilməyibsə, gəlsinlər, müraciət eləsinlər və səbəbini təbii göstərsinlər. Onda biz aprel ayında onlar üçün növbəti bir işıq ucu var yəni. Yaradırıq. Təşəkkür eləyirik. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılarımız, nəzərinizə çatdıraq ki, bu efirimizin qonağı Dövlət İmtihan Mərkəzinin şöbə müdiri Xanlar Xanlarzadə idi. Bütün iştirakçılara uğurlar arzulayırıq. Təkcə ən yüksək ballarla öz attestatınızı verirsiniz. İmtihanı ən birinci onlar verirlər sanki. Əziz dostlar, qısa araya keçid alırıq, daha sonra birlikdəyik.